Salam dostlar, hər vaxtınız xeyir. Bu gecə Şəmkirə də bir tozurunqu qar yağdı. Hər yer ağ örpəyə büründü. Maşallah. Bəlkə də davam eləsə biraz ruzi bərəkət artar. Qar deyirlər həmişə ruzi bərəkətdir. Çünki qar yağanda həm sular çoxalır, həm də torpaq münbitləşir. Ağaclar yaxşı meyvə gətirir, bar gətirir.